Müğənni İbrahim Borçalı həyat yoldaşı Zöhrə ilə bağlı paylaşım edib. Sənətçi xanımı ilə fotosunu yayımlayaraq onun ad günü olduğunu bildirib. İfaçı onu doğum günün mübarək, mənim hər şeyim və dözümlü xanımım sözləri ilə təbrik edib. Qeyd edək ki, İbrahim və Zöhrə cütlüyü illər əvvəl oğlunu itirib. Rəhim Gürcüstanda avtomobil qəzasında vəfat edib. Cütlüyün bir qız övladı da var. Nəriman Həsənzadənin vəziyyəti ağır, stabil olaraq qalır. Bu sözləri Qafqazinfoya açıqlamasında Azərbaycanın əməkdar incəsənət xadimi, xalq şairi Nəriman Həsənzadənin köməkçisi Arif Mehmandost deyib. O bildirib ki, şairin müalicəsi mərkəzi klinikada aparılır. Xatırladaq ki, 95 yaşlı Nəriman Həsənzadə ötən gün xəstəxanaya yerləşdirilib.